Çok sağ olun. Teşekkürler Cavanşur müəllim. Hoş gəlib, səfa gətirmisiniz. Həmişə siz gələsiniz. Maşallah gün-gündən də yenə cavanlaşırsınız, dəyişirsiniz. Daha belə şux görünürsünüz. İllər sizi heç qocaltmır. Ondan xəbər verir ki, özünə baxan adamdır, özünə baxan kişidir. Elə bütün saytlarda yenə sizin çıxışınız. Ümumiyyətlə sizin hər çıxışınız gündəm olur. Çox maraqlıdır. Bilirsiniz nəyə görə? Hə. Mən nə edirəmsə, nə edirəmsə onu deyirəm. Yəni bildirirəm. Elə adam, çox üzr istəyirəm. Qoy mən deyim, qoy mən deyim sonra. Elgiz xaşım. Elə adamlar var ki, elə müğənnilər, elə sənət adamları var ki, 5 dənə əməliyyat elətdirir, heç birini tapşır ki, deməyin. Deyəndə nə olur ki, adam əməliyyat olunar da. Söhbət kişilərdən gedir. Mən bu yaxınlarda gözlərimin altına əməliyyat elətdirdim. Və baxırdım güzgüdə, insan öz-özünü görməyəndə ən bədbəxt adam olur. Güzgü nəyə görədir? Biri var ki, kimsə mənə desin ki, sənin gözünün altında tuluq var və yaxud da pencəyvin burası düz deyil, o düyməni belə tik, bunu belə elə, bu qalsıqı belə. Bir də var ki, özün özünü görə bilirsin. İnsan özü-özünü görəndə kənardan eyib tapa bilmirlər. Bilirsiniz nəyə görə? Gündə sən özün özünə neçə dəfə baxırsan güzgüdə, səhər, axşam günü. Ancaq burada mən görəm ki, mən narahatam. Heç evdə də razı deyirlər ki, deyirlər ki, nə olub, belə düzdür, heç zat yoxdur. Amma mən istəmirəm ki, o balaca bir 10% də olsun. Cavanşir mən plastik əməliyyatlar elətdirmişsiniz yazımlar. Necə? Yox, plastik əməliyyatlar olmayıbdır. Xeyr, xeyr, xeyr. Kənar nahiyənizdə. Xeyr, bir dənə gözümün altında. Və saç çəkdirmişsiniz. Saç əkdirmişsə, o da plastik sayılır. Saçı 15 il bundan qabağa əkdirmişəm. 15 il bundan qabağa əkdirmişəm saçı. Özü saçı mən 4-cü adamdım əkdirdim. Birinci Elariz əkdirib. Birinci Musayev. Nəsə də, hə, birinci Elariz. Yox, Elarizdən əvvəl də... Niyaməddin Musayev. Yox, yox. Musa. Könüllə oxuyan Cabbar müəllim. Cabbar müəllim, bağışlasın, özü istəyəm, dostumdur mən. Cabbar müəllim əkdirmişdi, sonra Elariz əkdirmişdi, sonra Vasif Məhrəmli əkdirmişdi, sonra Cavanşir Məhmədov əkdirmişdi. İndi bir söz deyim sizə. Bəli. O, saçı əkdirmək deyirlər, ha. Eşidirsən, Elgiz? Bəli. Məllim. Adamın barmağına bir dənə iğnə batanda atlanır, düşür. 2500 dənə deşik açırlar başda, 2500 dənə də əlavə, 5000 dənə deşik açırlar başda, ona dözən oğlan lazımdır. Hə, babam. Stul qoyun, stul. Ancaq, bəzi ağzı göyçək jurnalistlər, olan şey belə elədi, yaxşı elədim, elədim, sən mənim dərdimi niyə çəkirsin, sən gedir öz dərdimi çək. Hələ bir sən o yazan adam, gəl çıx mənim qabağımda otur bir görüm, sən haran artıqdır, haran əskikdir, oran sonra baxar. Əfruzə gəl, zəhmət olmasın, gəl əyləş, Əfruzə jurnalisti alqışlayaq. Əfruzə xanımı alqışlayaq. Əyləş, hana gedirsən, orada bir şey... Bax, mənim sevdiyim jurnalistlərdən birincisi və elə birincisi də Əfruzə xanımdır. Çünki düz yazar. Ay, çox təşəkkür edirəm. Çox sağ ol, Əfruzə. Oğlunuz. Hayın atlıq olsun. Allah saxlasın. Çox təşəkkür edirəm. Çox sağ ol, əzizim. Onu biz verilişdən sonra inşallah çay içərik. Təbrik edirəm oğlun ad günü münasibətlə. Çox sağ olun, Əlgiz bəy. Çox sağ olun. Salamlayıram tamaşaçılarımızı da, qonaqlarımızı da. Əfruzənin həyatı çox maraqlıdır. Mən Əfruzəni çoxdan tanıyıram. Yəni, təzə-təzə gəlirdi mətbuatı. O, məndən çox sonra gəlib, çox. Haradasa məndən bir 10 il sonra gəlib. Amma hər halda tədbirlərdə filan mən görürdüm onu və özümə deyirdim ki, bu qız çox inkişaf eləyəcək, çox tanınmış olacaq. Və onun həyat hekayəsi də mənə çox maraqlı gəlirdi. Amma mən bunu onun özündən eşitməmişəm, həmkarlarımızdan eşitmişəm, oturu söhbət eləyəndə. Bildiyim qədər, demək, sən ana və ata himayəsindən məhrum böyümsən, bildiyim qədər. Məhrum deyəndə rəhmətə gediblər. İkisi də? Bəli. 9 yaşında anam rəhmətə gedib, 10 yaşında fərqli-fərqli səbəblərə görə mamam qəza şəraitində hamam partlanmışdı, atam isə infarkt. Ona görə də... Və bacın qardaşında yoxdur? Yox, bacım qardaşında yoxdur. Bu dünyada tək-tənha
Demek sen yaşayırdın. Tek tənha deyəndə biraz ağlamalı çıxır. Yəni mən bunu hətta məktəbdə falan da oxuyanda məktəbdə də belə qəribə baxırdılar da. O yetim sözü var. Heç yox, mən onu özümə... demədim mən. Hə, yox, sizə demirəm. Həmişə belə deyəndə ki, atası anası ölüb, belə adama acıyırlar da. Yazıq kimi baxırlar. Hə, amma ki mən onun üzərindən götürmüşəm. Mən Əfruzə o sözü niyə görə dedim ki, tək tənha? Çünki o məclisdə sən ki uşaq üçün ad günü eləyirdin, orada çıxışımı mən baxdım uşaqlar montaj eləyəndə və çox pis oldu. Çox duyğulandım həqiqətən. Afət gəldi. Demək insanın olur pis dövrü, çətin dönəm olur. Bunu mən də yaşamışam. Bəlkə də Pərvanə də yaşayıb. Burada olan bir çoxlarımız yaşayıb. Məsələn, insanın çətin vaxtları olur, hansı ki sənin adicə bir gözəl sözə ehtiyacın var. Mənəvi dəstəyə ehtiyacım var. Kimsə sənə zəng eləsin, desin ki, ay Elgiz, ay Pərvanə, mən məsələn, yağmura, amma gürüldüyü da heç olmasa ki, mən sənə dayağam, sənə arxayam, istənilən zaman mənə güvənə bilərsən. Məsələn, yoxdur, çətin məqamdır, ondan sonra vəziyyət pisdir, hamı qaçır səndən. Bəlkə də o... Hamı qaçır! Hamı deyəndə Elgiz bəy, siz... Çox kanallar dəvət elədi, bir il işsiz qaldınız. Bəli. O müddətdə mən sənə 4 dəfə zəng elədim. Allah öbür uzun uzun. Tamam, yəni, mən qaçanlardan olmamışam. Cavanşir müəllim, Allah sizə can sağ olun versin. Mən dəvət təşrif eləmişəm ki, Elgiz, işləmirsən, bəlkə bir şey lazımdır. Düzdür. Gəl bizə. Yəni, bax, belə şey, bilsən nəyə görə? Elgizi tək qoymaq düzgün deyil. Allah öbür uzun uzun bizim... Bəli, bəli. Var olasın. Allah sizə razı olsun. Və Cavanşir mənim, o ayrıca bir mövzudur. Hər dəfə mən o mövzu haqqında danışanda belə çox pis oluram, kövrəlirəm. Adam, məsələn, çətin vaxtında tanıyır da kim-kimdir. Neyi demək istəyirəm? O dönəmdə Əfruzə, məsələn, qohumları yaxın çəkə bilərdi. Məsələn, mən sənə qohumları tanımıram, ha. Məsələn, dəstək ola bilərdi. Kim dəstək oldu, ümumiyyətlə? Artıq Əfruzə blogger kimi tanım, jurnalist kimi heç. Ondan sonra blogger kimi, maşallah. Artıq o, necə deyil, ictimaiyyətin tanıdığı insandır, jurnalistdir. Bax, görürsün, Cavanşir mənim də gözəl sözlər dedi onun haqqında. Əfruzə xanıma da telefon eləmişəm. Ha. Hamilə dövründə zəng gəlir ki, bir nə lazımdır. Hətta dedim ki, uşaq dünyaya gəlindən sonra gəlim maşınla onu çıxardaq. Düzdür mü? Hə, hə, hə. Demək, və qafa açılır, illərlə ondan maraqlanmayan insanlar ad gündə gəlib. Hədiyəyinə filan. O da neyinə lazımdır Əfruzən? Mənim də, məsələn, mən də olsa, mənim deyimə lazımdır. Yəni, bu həyatda bax, belə şey... İnsan özünü tutandan sonra o şahmat tutmaq istəyənlər çox olur da, bəli. Adama gülməli gəlir. Gülməli gəlir. Biz, mən bir qohumum var idi. Hətta öləndə halallığı istəyən qohumlarım da oldu. Hə, o məsələ... Mən, demək, indi deyəcəm, yenə də pis olacam. Hər dəfə deyirəm, onu da gətirirlər, manşetə qoyulur. Sən dedikcə yaxşı olursan, sənə pis olmursan. Yox, biz siz bir əkək kimisə qəlbində gəlir. Demək, tələbəlik vaxtlardır, Cavanşir müəllim. Veçirinka keçiririk, tələbəlikdir. Daha mı istəyək ki, yaxşı görürsün? And olsun, yox, bizim əvvəli mənim bilənlər bilir. Bəsli sevdiyəm, ən yaxşı bilən də odur mənim qohumlarımı, bütün söhbət onda getmir. Yəni, mənim uşaqlığım çox zəngin olub, çox mən imkanlı ailənin ev uşağı olmuşam. Bizim ümumiyyətlə nəslimizdə təsəvvür edin, xalq şairi, professor, dünya çempionu, yəni, nəsə, o məqamda bir bağlaca bir kasıbçılıq oldu bizdə. Müəyyən məsələlər oldu, səbəblər oldu, yəni biz məcbur olduq. Bu, hamının həyatında olur. Pəncərim yoxdur yaxşı. Pəncərim yoxdur. Ay Allah, mən nə qeydim? Bizim bir yaxşı imkanlı qohum, lap yaxın qohumdur. Da qan yaxın, daha yaxın. Əmi, dayı, bax bu şəkildə, yardım çəkmirəm. Və mənim bir də qohumum, o da inisi oxuyurdu. Amma onun atası imkanlı adam idi. Anası da imkanlı adam idi. Onlar bizdən çox imkanlı idilər və o dönəmdə yaxşı gedirdilər. O da gəldi bunlara, mən də gəldim. And olsun Allaha, bax Qurana and olsun. Şifanerin içi çeşid və çeşid pəncərlərlə doludur. Evin xanımı, biləndə ki, mən də gedirəm, o da gedəcək, o da veçirik olacaq. Açdı belə şifaneri, qayıtdı ki, ay filan kəs, bu kostümü adam bən heç geyməyib, heç əyində almayıb. Gəl sən bunu geyin, get o tədbirə, ona, o imkanlıya.
Siz inanırsınız, mənə bir dənə corab da vermədi. Allaha and olsun, atamın qəbrinə and olsun. Bir dənə corab mənə vermədi. Hansı ki, o məqamda mənim çox ehtiyacım var. Mənim pencəyim yox idi. Çünkü iki benim pencəyim vardı, ikisi de giymişdim. Adam istəyir ki, nəsə bir şey giyir. Mənim daha çox imkanım var. O mənim orada elə qəlbimi qırdı. Və verdi ona kostümü, hansı ki onun 50 kostümü vardı, ona ehtiyacı yox idi. Qəşəm, çox dəbdə olan kostümü verdi ona. Mənə də heç də vermədi. Və mən təbii ki, ona hiç demədim də ki, mən bir dənə pencəyim birinə ver, qaytararam sözünü dedim. Nəsə, ona görə demək istəyirəm ki, ay insanlar, ay cəmahat, ay hamımız, insanlar, məsələn, ayağı bir baraca büdrəyəndə, çətinlik çəkəndə ona dəstək göstərək, onun yanında olaq. İnsan imkanı olandan sonra Əfrizdə maşallah maşını var, evi var, işi var, gücü var, ailəsi, yoldaşı qədər. Neyinə lazımdır? Bu məqamda gəlirsiniz, nəsə. Qısa aradan sonra qaldığımız yerdə davam edəcəyik dostlar. Təşəkkürlər. Show biznesin tanımış nümayəndələri orada iştirak edib, çox gözəl bir ad günü tədbiri olub. Və baxaq görüntüləri seyr eləyək dostlar. Bir il öncə biz onu təbrik etmək üçün xəstəxanaya getmişdik. Gözümə gəlir bəladır. Kəmal Elyanım yoxdur deyəndə ki, mənə kinib gələ bilərdi. Heç kim inciməsin, hamı çox sağ olsun. Amma həqiqətən də o dost sözü var. Yanımda bugünləri mən heç kimi görmədim öz ailəmdən başqa. Həqiqətən də ailədən başqası alanda. İndi ağlamaq kimi çıxmasın, hamı bilir də valideynlərim rəhmətə gedib, bacım yox, qardaşım yox. Bir qaynanam idi, qaynanam da rəhmətə gedib. Qaynatamdır. O da ki, yəni böyüdü, axsaqqaldı da, yəni yoldaşımdır mənim. Ora qaç, bura qaç, bura qaç. Təsəvvür eləyin, saat neçədir? Saat 8-ə qalıb 20 dəqiqə. Mən hələ də bu qiyimdəyəm və mən hələ də qonaq qarşılayıram, yer belə eləyirəm, otuzduram, ora qaçırıq. Yəni yoldaşımdır, mən də əynimizi hələ dəyişməmişik. Qaçırıq, icazə versən dəyişməyək. Burada olan hər bir kəs bizə ailə qədər doğma insanlardır. Yaxşı ki, sizlər varsınız. Yaxşı ki, sizləri tanıyırıq. Xoş günlərə gələsiniz həmişə. Amma biraz qarışıqlıqda üzrlə hesab eləyin. Yadımızdan çıxan insanları da burada gördük. Deyirəm, ay oğlumları da dəvət eləmişəm, yadımdan çıxıb. Mənə üzrlə hesab eləyin. Oğlumun Əlinin bir yaşıdır. Həm kiçik toydur. Hamınız xoş gəlmişsiniz. Mənə də həyəcan baxsam, həmişə dil-dil ötən Əfruzə elə bil burada yoxdur da. Yoxam elə bil. Sizi görmək mənə çox xoşdur. Dostumuz Əfruzə xanım və onun ömürgün yoldaşı Maqanı və onların o gözəl balasını, gül balasını inşallah Tanrı günlər o günlər olsun ki, qismət eləsin onların. Bax, bu gözəl balanın inşallah böyük toyunu görək. Səhərdə həyəcanla o yana qaçırsınız, bu yana qaçırsınız. Hazırda şükür Allaha, afət biraz yaxşılıqdır. Normallar. Mən qonaqlar gəlir. Bir vaxtlar yadda olmayan qohumlar yanlarına düşmüşük yəqin. Vay vay, baxıb öldürəcəklər bizi. Xoşbəxtsən, Əfruzə? Bəli. Arada istənəndə deyir, xoşbəxt deyiləm, mən deyim də. Yox, xoşbəxtim.
hansı kimi jurnalist olacaq Afət? Çörəyimizə bayız olur. Ay Firuzə, bəs mən demişdin ki, mən gəlinli libası, ağ libas giyəcəm, çünki toyumuz olmayıb bizim. Afət, Allah haqqı, bax libasım ordadır. Allah xoşbəxt eləsin. Təbrik edirik, təbrik edirik. Buyurun. Əfruzənin jurnalistik ilk addımlarında həmişə yanındaydım. Çox istəyirdi məni. Mama deyirdi, qızım deyirdim. Yenə də elədi və çox, həqiqətən çox sevindim. Çox xoşbəndi. Sonra xəstəliyim düşdü ortalığa. Biraz uzaqlaşdım insanlardan. Biraz Əfruzənin başı işlərə qarışdı. Amma həqiqətən bu gözəllikləri gördüm, çox sevindim. Çox sağ olun, var olasınız. Allah qorusun. Sizə təşəkkür edirəm, İlgiz. Afətə təşəkkür edirəm. Çox zəhmət çəkdi. Mənim oğlum olanda da ilk siz gəlmişdiniz xəstəxanaya. İndi də bir yaşıda. Biraz baxdım, kövrəldim. Elə bil ki, göz qırpımında keçir hər şey. Nə biləyəm, çox xoş hissləri idi mənim üçün. Mənim qaynanam rəhmətə getdi, toy da eləyə bilmədik. Niyə gəlinlik yeyilmədi Nəfruzə? Gəlinlik abı havasında deyildim. Saat 8 idi, artıq mənim əslində ad günü üçün tikdirdiyim paltar elə bil ki, nəzərə gəldi, nə oldu? Giyinəndə partladı aynımdə. Sonra paltar gətizdirdik. O paltarı giyindim, o videoda gördüyümüz paltar əslində ad günü üçün olunan paltar deyildi. Biraz ona qanım qaraldı. Gəlinlik də çox adam gəldi deyənə, qarmaqa, hətta bəzi adamlara yer olmadı, küsüb gedənlər oldu. Ona görə o abı havanı elə bil yaranmadı ki, gedim, gəlinlik giyinim. Biz üzüyü taxmamışdıq, üzüyü artıq ad günündən sonra taxdıq. Sizin toyunuz niyə olmadı? Mənim yadımdan çıxdı. Qaynanam rəhmətə getdi. Vay, vay, vay. Allah rəhmət eləsin. Mən danışmışdım sizin qaynanızdan telefonda. Siz danışmışsınız. Yadında Xına nazirə səfərlə aparacaqdı. Canlı açdıq. Canlı açdıq, danışdıq. Nə oldu qadın? Sağ salamat qadın. Nə oldu birdən-birə ona? Onun rolu mənim həyatımda tamam başqadır. Nə biləm. Ondan danışanda həmişə kövrəlirəm. Özümü belə görmək istəmirəm. Allah eləyirdi o sənə. Elə bunlar nişanlı idi. Mən anamı 9 yaşında... Gəldim, gəldim. Bir dəfə də bir məkanda oturmuşduq, canlı açdı telefonla. Canlı zəng elədi. Mən olan münasibətini gördüm. Mamam mənim İlgiz 9 yaşında, 9 yaşında uşaq nəyəsə xatırlayar da. Amma mən mamam elə düz deyə analıq hiss eləmişəm, yəni belə elə. Amma sevgisini o qədər də bildirən insan deyildi də. Həyat o qədər problemlərlə onu yormuşdu ki. Amma qaynanam təsəvvür edirsiniz, mənə yanında yatıstırırdı, başımı oxalayırdı, nə bilim, başımı ağrıyanda. Mən həqiqətən də analıq göstərib də. Ondan, yəni, bugünkü günə qədər, zərrə qədər, yəni, ondan nə şikayətim, nə narazıçılığım, həqiqətən də o ana nəvazişi, ana istiliyi deyilən bir şey var, mən o ondan hiss elədim də. Allah ona qəni-qəni rəhmət eləsin, Allah ona o dünyasını versin. Amma xəstəlik elə bir şeydir ki, biz ona hər şey elədik, oğlu da, mən də, ailəmiz də, yəni, amma qutara bilmədik. Allah rəhmət eləsin. Hazırda o qədər güclü insanlar əyləşib ki, bax, bayaqları siz pencək məsələsini danışdınız, pencəklə bağlı bir əhvalat danışdınız. Yazıq canım, köydə pencəklə getdim. Həyat mübarizədir. Çünki bu günləri Elgiz bəyə pencək vermək üçün ən məşhur markalar növbəyə durublar. Canım, qurbanlarım, bu günləri burada Zülfiyyə xanım əyləşib ki, hansı ki, həyatla elə gözəl mübarizə apardı ki, pərkənklə mübarizə apardı və bir çox pərkən xəstələrinə dəstək oldu. Bu günləri Əfruzə xanım burada əyləşib ki, hansı ki, öz sahəsində çox böyük nailiyyətlər
əldə edib, amma ki hansı çətinliklərlə o nailiyyətləri əldə edib, hal-hazırda o da bizə danışdı. Yəni bu günləri burada tamamilə güclü insanlara əyləşib ki, mən istərdim ki bax bu ekran qarşısında oturan örnək olsun, çətinlik çəkən insanlar, örnək olsunlar və ən çətin məqamlarda bax elə bu bu belə piramidanı xatırlasınlar ki, belə bir piramida mənə də dəstək ola bilər. Mənə də sonra üzr istəyirəm qaldı biz elə davam edəcəyik. Arxadakı verilişimizə yeni qoşan tamaşaçıları salamlayırıq. Hər vaxtınız xeyir olsun. Hörmətli tamaşaçılar, xoş gəlin, səfa gətirmişsiniz. Səhər-səhər bir daha evdən iş üçün gedən vətəndaşlarımıza bol ruzu bərəkət arzulayıram. Gəlin zəhmət olmasa, çox maraqlı bir cütlük olacaq. Ümumiyyətlə cütlüklərimiz çoxdur. Gəlin zəhmət olmasa, gəlin. Hoş gəlmişsiniz. Gəlin, əyləşin. İşin alan yoxdur ya əlimdən. Nə tutmursan möhkəm saxlayırsan. Yox ki, qaçmasın da. Ha, qaçmasın, düz edirsən. Qaçırtmasınlar, burada isə qaçmasın. Elə tutub kişini saxlayır ki, kişi qaçacaq. Mənə bak, neçə ildən sonra tapmışsan bunu? Bu ki, sən bunu bərk-bərk saxlayırsan belə. Nə bilim, tapmışam da təri. Can, çətin idi hə, həyat yoldaşı tapmaq. Siz deyəsən, yaşda böyüksünüz ondan. Hə, mən ondan 7-8 yaş böyüyüm. 7-8 yaş, elə də böyük yaşdır. Onu görək, görürsünüz necə əri saxlamaq lazımdır. Studiyaya girəndə də kişinin qolundan tutur. İlhamə Quliyeva demişkən, deyir. Yaşın nə fərqi var? Mən də elə düşünürəm. Əsas sevgi, məhəbbət olsun, bir də... İndi bu yaşda sizin sevgi, məhəbbətiniz var? Yoxdur ki. Ay, nə gözəl! Və olmasa bunu da gətirərdim mən. Deyirəm ki... Şəkki rayonu Cəhərli kəndindən gəlmişim. Bir adamın qulağından İraq, İraq olsun. Kətli xamı deyirsən də. Niyə ad çəkirsən? Mən onun adını çəkdim. Niyə məni davaya salırsan? Səhər yerə gəlib qırğına çıxacaq mənə. Mən belə dedim, dedim bir adamın qulağından İraq olsaydı. Sevgi sözü gələndə bu qadın əsəbləşir. Bilmirəm. Özü də həmin içində yaşayır. Sevgi də öyle, hörmət gələk, hörmət. Yox, siz deyirsiniz ki, sevgi məhəbbət olun. Sevgi də olsun, hörmət də olsun. Hələ də sevirsiniz. Sevgi niyə olmamalıdır ki? Sizdə hələ sevgi olmalıdır da. Sevgi niyə olmamalıdır? Niyə bu yaşda insanlar sevə bilməz? Yox, niyə ki, hörmət olun. Sevgi ölənə qədər var, Allaha sevgi var. Deyir, sevgi cavanlarda olmalıdır deyir. Yox, o düzgün yanaşma deyir. Hörmət də var. O məsələlərlə bağlı sevgi üç cür olur. Bir dəli sevgi olur. Aha. İstəyir ki, bütün məşhur cahan, bütün dünya bilsin ki, bu adam bunu sevir. Aha. İkinci bir sevgi olur ki, rivnavatlıq deyirlər ona. Qısqanclıq. Qısqanclıq. Aha. Getmə, gözümdən gedərəm özündən. Aha. Xəstəlikdir o. Aha. O xəstəlikdir o. Evdə demək gülmək olmaz. Aha. Mümkün deyil. Bilsin nəyə görə, hər dəqiqə başı dıq-dıq olacaq. Aha, üçüncü sevgi, əsas. Ağıllı sevgidir. O necə olur? On deyərəm. Ağıllı sevgi, mən bir nəfər, 94 yaşı var həmin adamın, bizim sahədədir, tarçalandı. Mənə dedim ki, sual elədim, yaşlı adamlardan mən həmişə öyrənmişəm. Dedim, sevginin olub, dedi, olub. Dedim, nə tər olub, dedi, bir xanım vardı, indi o adam sağdır da, əməkdar artistdir. 94 yaşı və Allah can sağlığı versin. Dedim, nətər sevişirdiniz? Dedi, onun yoldaşı rəhmətə getmişdi. Biz pasaj bazarında tanış olduq. O vaxtda Sovet devrindən. Danışılı söhbət yedi 70-ci illərdə. Bəli. 70-65 belə. Deyir ki, biz bir-birimizi sevirdik. Pasaj bazarının yanında bir məktəb var. Bu qadın həyat yoldaşı rəhmətə gedib. O qadın yoldaşı rəhmətə gedibmiş. Neçə yaşı var imiş qadının? Nə bilim mən. Bir 50 var idi. Yox, bilmirəm də. Mən danışıram. Qadının kişinin 90 yaşı varsa idi. Kişi mənə danışdığını deyirəm də. Kişinin indi 90 yaşı var deyirsiniz. İndi qulaq asda. Kişinin 94 yaşı var indi. Ha, demək ki, onda birinin 50 yaşı olub. Birin də olubdur, haradasa bir 60 yaşı. Ayıb deyil, bazarda sevişirlər. Biraz az olarmış da. Utanmırlar olar. Eyir. Çox ayıb. Eyir. Yox, sevişməyimiz izah eləyir də necə? Ağır siz dediniz, bazarda sevişiblər. Yox, bazarda tanış olublar, tanış olublar. Acaba, Cüməlim. Bəs bayaq da Şəfiqə xanımın dediklərini misal gətirirsən, deyirsən ki, belə deyir, ayıbdır. Bəs ayıb deyil, bu yaşında sevmək. Yox, mən nəsə belə pis təhsil edim. Onda Şəfqə xanım deyir. Arvazın dağışını bəqə düzəltdi. 50 olub da 35. İndi bu... Deyirəm ki, necə görüşürdünüz? Deyir ki, mən ailəli idim.
yani evə zəng eləmək olmazdı. Gördün? Ay, düzdü mü? Yox, ey, bəyəm az olub. Elə bildim ki, axırı belə qutaracaq. Yox, ey, qulaq. Qulaq as da. Deyirəm, necə görüşürdünüz? Deyir ki, pasaj məktəbi, pasajın yanında məktəb vardı. İndi Hı-hı. də var. Deyir, gəlirdi, mən məsəl üçün gəlirdim, orada yazırdım ki, gələn həftənin filan tarixində, saat 4-də, yeri də məlummuş da, harada görüşmüş. Vay abırsızlar, o da deyir, vay abırsızlar. O da deyir, gəlirdi, orada karandaşla yazırmış da, üstündə pülüs koymuş. Düz demirəm, Zülfiyyə xanım, əri kişiyə, sən utanmırsan yaşından başından qadın, yaxşı ki, kişinin adınızı çəkmədiniz. Yox, kişinin adını niyə çəkmədiniz? Kişinin həyat yoldaşı var, ha, indi, karandaşla yazıb, filan yerdə görüşər. Ha, indi gəlin gedir, kəndi biyabandan, telefonla zəng elə, alə dağılır, nədən danışsın? Hə, onu da qınıyırıq, da onu da qınıyırıq. Qınamaq lazımdır, onu tutmaq göstərici deyil. İndi qulaq. Gənclər başlarında dərsi var sevgisi. Qoymur siz sözümüzü danışaq. Söhbət ağıllı sevgidən gedir. Bu dəli sevgidir. O sevgi. Bu da ağıllı sevgi. Yaşayırsa. Həyat yoldaşı olan kişini sən karandaşla yaz, bazarın içində kişini başlamışım. Elgiz bəy, indi hər adam ağıllı sevgi ilə sevə bilmir. Bu ağıllı sevgi. Bu ağıllı sevgi oldu Cavanşir. Ən anormal sevgi oldu. Burada əyləşənlər, burada əyləşənlər hamısının qəlbində sevgilisi, sevgisi olubdu. Cavanşir görsə onu qəbirə qədər aparmış heç kim bilmir. Cavanşir mənim, çox xahiş edirəm. Biz bunu deməyik. Sevgi tərbiyəsizlik deyil, onların elədiyi tərbiyəsizlik. Çox tərbiyəsizlik, çox tərbiyəsiz. Evli bir kişi, yaşı başı olan bir kişi, 60 yaşında bir kişini, sən 50 yaşında qadın bazarda gözqaş edib, onu yoldan çıxardım. Elə karandaşla ona görüş təyin edib, yer təyin edirsən sən. Çox təmiz adamlar. Çox ayıb iş görürsən. Mən də həmdir, sizi bilmirəm. Bu ağıllı sevgi deyil. Nəsə, Cavanşir Mərmiyan demək istəyir ki, nəsə düzəldək bilmədik, da istədik onu bir yöntəmə. Yox, qoymadız. Ha, elədi bir yöntəmə gətirə bilmədik, amma qoymadız axı, qoymadız. Bir qınıyamalıyıq. Mən sizə bir söz deyim. Cavanşir, biz bunu qınıyırıq. Aha, axırı nə tər oldu? Yox, evli kişidən... Kişi arvadı boşadı evdəkini. Yox, yox, ağıllı sevgi ona görə deyir ki, tutulmayın da arvad tərəfindən. O ağıllı sevgi olmasaydı, o xanım onun arvadına bildirə bilərdi haçansa ki, bu belə deyil. O, məsəl üçün, yox, məsəl üçün, necə bildirə bilər? O hiləgərlikdir. Bu hiləgərlikdir. Riyakarlıqdır, hiləgərlikdir. Yox, hiləgərlikdir. Elə onun axsaruskasına bir bazı kraska qoyardı buradan dodağında. O keçmişdə qalıb, ayda vanşı məlim. İndi təzə pohudlar var. Yəni, ağıllı sevgi bilirsən nətədir? Sevdiyin adamın qiymətini, qədərini bilməlisən, dəyərini bilməlisən. Qiymətini bilsə xəyanət deyil. Bəs evdəki, o kişinin evdəki Sabir Qəhrəmanov adlı bir gözəl oxuyanımız var bizim. Üç il işi qutarıbdır, müəllimlik eləyibdir. O da evlənib, o da sevgi. Misal göstərirsiniz, başa düşməliyik. Mən Sabiri, mən Qarmon İfa eləyib oxuyan vaxtlarında Sabir müəllimi həm toya aparmışam, həm də o məni toya aparıb. Mənə çörək də verib o. Mən onun sənətinin qarşısında baş əymişəm. Çünki nəyə görə? Gəl Sabir dayı, Sabir dayı, gəl bura. Yox, bu məsələ burada an yaxın olmalı. Nə bilmək, köçü də elə elədi ki. Gəlin bura, gəlin. Bilirsiniz, abırlı adamdır, tərbiyəli adamdır. Həmişə gəlir bu kişi, burada tamaşa çalışır. Üzlü adam deyil, baxın. Gəlin, gəlin, mən bilmirdim, valla. Allah canını sağ eləsin, amma Cavanşir müəllim. Valla, mənim xəbərim olmayıbdır. Çünki bu kişi sizə çörək verib, onda hürmətə layiq kişidir. O kişi təhmənə çox adamlara çörək verib, deyil. Sizə çörək veribsə, mən elə qəbul edirəm ki, mənə də çörək verib. Çünki siz dəyərli insansınız. Bütün ifaçılara, bəli, Sabir müəllimdir, gözəl müəllimdir. Bu keçidin nə mənası var idi, onu başa düşmədim. Yox, mən onu burada gördüm. Biz başqa məsələdən danışırdıq. Mən onu gördüm, körəldim. Onu deməliydim. Körəldim, Sabir doğrudan da böyük oxuyan olubdur, böyük oxuyandır. Bunlar sənəti gözəl bilirlər. Onlardan sonra biz bilirik. İndi mənim, bu kişi çox üzr istəyirəm. Biz o məqamda keçib atdıq. Siz bir dəfə evli olmuşsunuz. Üzrdən... Hə, bir dəfə. Yoldaşınız sağdır. Sağdır. Can. Neçə yaşınız var sizin? 75. Xanımın? 70. Allah ona can sağlığı versin. Bir-birizə Allah... Bu çox abırlı adamdır, Allah and olsun. Biz də abırsız sual vermirəm ki, mən onu, nə dedim? Böyük hörmətim var, görsən, sual verirsən, utana-utana cavab. Hə, o barədə düz deyirsiniz. Deyirəm ki, bu Cavanşir müəllim ki, sizin səsinizi bu qədər... Qorxmayın, siz niyə qorxursunuz, narahat olmuyor. Elə bir üçün şeydir, kişi... Gəl bura, bax Cavanşir müəllim ki, sizi bu boyda anonsu elədi. Məllim, utanmayın.
Bir səsdən ki danışdı, dedi mən ondan çörək yemişəm, mənə çörək verib. Bir səsinizi eşidək sizin. Bir akapella sər-sər. Zahar Rüzayev bildiniz. Burada fəğan qopardı, bayram günü, Zəfər bayram günü. Bu da elə fəğan qopardı. Canlı, Cavanşir müəllim, Zahar müəllim sər-sər. Tezdən. Burada bir səfər Elgiz bəy sizin verilişə gələndə, gələn səfər onu müşahidə elədiyim qarmonumu da gətirəcəm. O qarmon 70 ildi, 60 ildi bizdədir. O məndən qabaqda başqa bir sənətkarda olubdu. Yəni nəyi demək istəyirəm? İndiyə qədər bilmirdiniz ki, bu adam xanəndədir. Yox. Bu oxuyan deyil, xanəndədir. Tamam dəstgah. Bəli, bəli. Asəf Zeynalını bitiribdi. Çox gözəl sənətkar olub. Bunun üstündə növbə olub. Növbə. Onda qarmonu gətirsən, kişi oxudar. Gələn səfər hə, mən ona görə deyirəm. Gələn səfər gətirirəm qarmonu. Təşəkkür edirik. Yoldaşı təmiz baxın onu, maşallah. Gəl, gəl, gəl. Çox sağ olun. Görürsünüz, sizin bu sevgi məsələsi uzandı söhbəti, amma maraqlıdır. Yaxşı, siz deyirsiniz ki, çətinlik... Cavanşir müəllim başqa şeydən danışırdı. Güclə tapdım, güclə tapdım. Harada tapdım? Özü deyir, daha dedi... Qoşumuzdur, qoşu yox. Yaxşı, harada tanış oldunuz? Elə deyirəm, qapı qoşu yox. Çox axtarmıyor, belki qoşudur. Qoşu yox. Demək ki, yoldaşı var idi, ayırdı. Yox, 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 yox. Subay idi. Bəli, subay idi. Neçə ildə evlidirlər? 35 il. 35 il daha edilmiş. Maşallah, maşallah. Evet. Uşaq var. Bir dərək bizim. Allah saxlasın. Tamam. Demək ki, çox məmnunsuz həyatınızda. Bu kişinin səsi çıxmır, məmnun olacaq da. Kişi ya halı var səsi çıxmır. Kişinin nəsə, kişinin ki bütün günü tutur əlində. Kişidə danışmağa hal qalır, deyilmə. Kişidə danışmağa hal qalır. Gör necə bildim onu, çox. Onu məndə tərbildim ki, ikinin halı yoxdur. Elgiz qoymazı bir dənə düzgün söhbət edin. Valla Elgizin üstünə atmayın, söhbəti siz başladınız. Siz başladınız da, o deyil, o bazar, karabdaşdan yazdırdır. İnanısı şok olabilir. Deyim də, ay Elgiz bəy, onlar dünyanın ən varlı, ən xoşbəxt adamlardır. Bilsin nəyə görə? Var devləti başından aşan adamlar var, boşanırlar, düşmən kimidirlər. Evin içində ər-arvatda söhbət gedin. Ər öz işində, arvad öz işində, amma görürsən nə tərs, sevgi budur. Amma Cavanşir müəllim, ağlı sevgi budur. Bəli, bayaq ki siz dediyiniz ağlı deyil. O da ağlı sevginin başqa növüdür, də? Elə bir sürpə ayrılır, hə? O ağlı deyildi, o şey idi, nə deyirlər? O da ağlıdır. Dəli, dəli, dəlili idi o. Deyir ki... Ay Cavanşir müəllim, niyə məni... O kişi utanmır o yaşı, 60 yaşına gedib qadına bax. 60 yaşı olun, bir kişinin o vaxtda olubdu 45 yaşı zadır. Pazarda sən həyat yoldaşını gözləyib kartoşka, soğan al. Ailəli adamlar çox peyğəmbər kimi, retkiləri var, təktik var. Peyğəmbər kimi deyirlər, amma o vardır. Bir dəqiqə, siz gündə 50 adam görsünüz, mən gündə 500 adam görürüm, mən biləmək nə var, nə yox. Burada tarixdə, burada arxivdə bilsən nələr var. Açaram sandığı, tökərəm pambığı, oturun işiniz olmaz. Allah Allah. Nəsə? Mən belə baxıram ki, kişi daha çox belə qadına diqqət yetirib, qadın ondan yaşca böyük olsa da əksinə görsənir. Qadın daha cavan görsənir, nəinki kişi. Hə, qadın cavan görsənir. Mənə baxıram. Qadın, bax, siz 8 yaşı, bir dəqiqə, Zülfiyyə xanım, siz çox gözəl məqama toxundunuz. Mən, məsələn, bu verilişdə bizim imkanlarımız çox böyükdür. Bu verilişdə, maşallah, maşallah, şükür. Yəni ki, bizim qarşımızda belə çətin olan heç nə yoxdur da, hər şey, məsələn, istədiyimizi eləyə bilirik, yaxşılıq etmək mənasında. İndi mən deyirəm ki, bu qadın 8 yaş həyat yoldaşından böyükdür. Gəlin, biz bu qadını 8 yaş həyat yoldaşından kiçik hala gətirək. Ondan sonra geçsin. Bax, 8 yaş, indi görürsünüz, oturmayın yanaşı, qadın həyat yoldaşından 8 yaş böyükdür. Düzdür. Və baxanda da belli ki, böyük. Mən deyirəm ki, gəlin, bizim mütəxəssislər var verilişimizdə. Bu qadını 8 yox, 18 yaş cavanlaşdıraq. Yox, yox. Onu istəmir sən. Mən... Mənə bax, siz istəməzsin, hə? Cavan qaynım ölübdür, bir də qardaşımın nəvəsi ölübdür. Sən Allah. Hə, 12 yaşında qardaşımın nəvəsi ölübdür, bir də cavan 50 yaşında olar. Yaxşı istəməzsiniz ki, yaxşı. Yox, mən cavanlaşmaq, özüm elə o... Mən belə də ona elə qəbul. Hələ də sevirsiniz. Kişi yazıq, çox ehtiyat edir. Yox, yox, yox. Düz deyirsən. Yox, ona görə yox ki, güvən məsələsi. Yəni, çox gözəlləşsə, cavanlaşsa sizi bəyənməz. O qorxu var.
Ama inanın ki o sizin elinize söz bırakmaz. 35 yıldır o stüdyoda bura gelende ki sen hiç yere gelen değil. Möhkem möhkem ki yapışır yani. Necə baxıb sənə? Yaxın. Yaxşı. Harada işləyib? Dəmir yolunda işləyir. Hə, neçə uşaq deyirsiniz? 2 uşaqınız var. Qızım var. Siz özün işləməmisiniz? Yox, yox. Heç bir gün. Bərçörəyi yemisiniz, maşallah. 92-dən insan sevəndə gözəlləşir. Görün nə qədər gözəl xanımdır. Heç yaş fərqləri də o qədər. Hə, 92-dən indiyə kimi işləyib, elə bu dəmir yolunda bu vəziyyətə düşüb də gözü biri tutulub, ikincisi də nə gedib. Allah haqq, düz 20 yaşınızı cavanlaşdıra bilərik biz. Başlayacağam hardan? Dişdən. Ondan sonra üz, baba bak, kırışlar var ha, heç biri kalmayacak. Baba bak, bunlar hamısını gözlerce. Benim yoldaşımın o gözünü sağladım derim. O ne oldu ki gözüne? Gözünde el. Zayıflıyı var. Gözün biri kördü da. Ben onu deyirəm da. Sizin alanda da kör idi ki. Estağfirullah, yok. Yok, da soruşam. Kişi kör değil, kişinin gözü kızarıb. Sen Allah yok, özü deyir ki gözüm kördü diyor. Bir yolda bir kaza geçirdim diye. Kaza geçirdim. Yok yok, elə bir dəmir yolunda işləyir, ağır işləyir. Demek çok güzel, düzgün bir ünvana gelmişsin. Bəli, bəli. Demek bir dəqiqə üzr istəyirəm. Mən indi insanların diqqətinə çatdırım. Mən çok sevinirəm, həqiqətən çok, çok sevinirəm ki bugün demek Benjamin Azər Kərimov bizim verilişimizdədir. Cavanşir müəllim, bu bizim dəyərli Benjamin Azər Kərimov demek Kanada'da bitirib. Bilirim. Təsəvvür edin, burada üst təhsil alıb, oftalmoloq kimi. Sonra gedib Kanada'ya sıfırdan, onu qəbul etməyiblər. Bizim, yəni ki, biz sıfırdan, o təhsil sistemi başqadır orada. Demək, adam təzədən 5 il Kanada'da təzədən həkim kimi yenə də üst təhsil alandan sonra, demək, Kanada'nın ən məşhur, demək, xəstəxanalarında oftalmoloq kimi çalışıb. Və mən fəxarət hissiylə deyirəm ki, bizim dəyərli Benjamin müəllim Kanadanın 10 ən yaxşı həkimi sırasındadır. Bu bilirsiniz nə deməkdir? Kanadanın tip orada bilirsiniz necə inkişaf edib və bizim doktorumuz orada 10 ən yaxşı həkimin içindədirsə, bu həqiqətən də fəxr ediləsi bir haldır. Və doktor Reno, o sahənin adı neydi sizin? Torluq işə sahəsi, retina. Torluq işə sahəsi, gözün torluq işə sahəsi. Retina. Retina, ay sağ olun. Retina hələlik ölkəmizdə mən bildiyim qədər yeganə mütəxəssisdir. Çox güclü mütəxəssisdir. Və inşallah müəllim sizin həkim doktorumuz, sizin həyat yoldaşınızın gözlərinə baxacaq. İnşallah. Bu arada siz gəlin. Hə. Bu xanımı müayinə elədik biz gözlərini. Baxaq, sujetimiz var. Mən də istəyirəm ki, bu gözüm düzəlsin. Mən də oğlumun toyunu görmək istəyirəm, nəvə görmək istəyirəm. Göydə Allah yerdə oğluma görə yaşayıram. Mən də istəyirəm gözüm görsün. İnşallah ki, biz müayinə eləyərik. Gözün ön səthində iltihablardır. Və bu iltihab allergiya mənşəl olduğuna görə fəsillər dəyişəndə daha çox özünü biruzə verir. Amma bu getdikcə gözün ön tərəfini, buniz qışasını əyə bilər, astigmatizm əmələ gətirə bilər. Əvvəldən müalicə olunacaq. Burada əməliyyat hələ ki ehtiyac görmürəm mən. Əməliyyat yoxdur. Təbrik edirəm. Sağ ol. Zərifə, sənə yazılan dərmanlar hamısını doktor öz vəsaitindən? Bəli, özüm qarşılayacağım bunların vəsaitlərini. Bilirəm ki, tək ana olaraq yəqin ki, maddi vəsaiti də çox yaxşı deyil. Və xanım danışmaq istəyir. Mikrofon zəhmət olmasa verin. Aha, buyurun. Demək, nə dedi həkim sizə? Həkim diagnoz qoydu ki, allergik mənşəli diagnoz qoydu, müayinəli idi. Elə bil ki, kontrola alırıq da mütəmadi gedəcəm. Siz dediniz ki, mən şok oldum. Hə, şok ona görə ki, indi açıram. Heç orada deməmişdim müayinə vaxtı. Mənim gözümə şüşə batmışdı, amma bəbəyinə elə bil çatmamış çoxdandan. Neçə müalicələrdə olmuşum, onu heç bir həkim mənə deməmişdi. Amma Benjamin doktor mənə dedi ki, orada çıqqılıda belə tızıq var. Köhnə, köhnədə. Onu da dedim ki, hə, o vaxtı şüşə kəsmişdi. Adın da dedi ki, şüşə kəsmişdi. Hə, şüşə kəsmişdi. İndi Pərvanə ilə onu danışırıq. Pərvanə rəngin gözü tez-tez dəyişir. Bir dəqiqə üzr istəyirəm. Pərvanə dedi ki, Elgüz, mən də şok oldum da. Mən neçə dənə göz həkimə getmişəm.
bunu mənə deyən olmayıb. Doktor mənə baxdı gözümə, nə dedi? Gözün rəngi. Deməli mən həm gözlərim çox fərqlidir, həm rəngi, həm də ki quruluşu fərqlidir. Biri böyük, biri balacadır. Bu şəkillərdə daha aydın görsənir. Hı. Doktor deyir o sinirdəndir. Heç bir həkim mənə deməmişdi. Çünki mənim travmam var burada. Uşaqlıqda yıxılmışam, biraz dəcəl olmuşam. Ondan deməli gördüm, gözüm zədələnib. Demə bunun travması var imiş. İndi mən bu Yo, zədə, zədə ol. İndi başa düşdüm Şəfiqə xanım. Ondan mənə yeganə İndi başa düşdük ki, məsələ neymiş. Allah sizdən razı olsun. 5 ildən sonra öyrəndilər. 5 ildən sonra bunu öyrəndik. Sirrimin üstünü açdınız. Demək biz az təminatlı olduğunda doktorumuzu görün nə qədər humanist insandır. Doktor gələcəm alsın yalnızca doktor. Nə qədər, əlbəttə. Hamı, ay, keçən verilişdən sonra nə qədər insan məni yığır. Təşəkkürü bildirir ki, sizi doktoru gördüyünüz verilişinizdə o 2 dəfə yaşamışam mən bunu. Bir Kamran doktor da yaşadım. Bizim Kamran doktor. Bütün həkimlərdən yaşlıdır o heç. Amma bu şəkildə, bu ajitaj, bir Kamran doktorda yaşamışam, bir də Benjamin doktordakı bizim həkimimiz olub, mənim gözümü, nurunu qaytarıb. Dərmanları da alıb sizin üçün. Bax, çox minnətdarım, çox təşəkkür edirəm. Və bir də demək istəyirəm ki, bir də demək istəyirəm ki, Azərbaycanda nə gözəl belə veriliş var. Və Azərbaycanda nə gözəl belə insanlar var. Demək ki, insanlıq hələ ölməyib. Can, Allah çox sağ ol. Çox sağ ol. Çox, çox sağ ol canım. Və demək... Buyurun, buyurun. Əslində qalanda sizin sevginizi mən dünən axşam bir də hiss elədim. Nə də? Mən əslində bugün saat 11-ə Dırnaq ustam var, Umma xanım. Bir ay öncədən yazır, ora getməli idim. Və onun bir qızıl qaydası var ki, onun növbəsi dəyişmək mümkün deyil. Aha. Umma xanım bu saatı deyirsə, bu saatda gəlməsin. Ya da bir də getdi bir aydan sonraya. Axşam mən zəng elədim ona ki, Umma xanım, mən axı sabah efirdəyəm və saat 11-də mənim Dırnaq... Dedi ki, Zülfə xanım, hansı verilişdəsin, sən mənə bir verilişini deyir, mənim qızıl qaydam var. Mən verilişdə mənim üçün maraqlı deyil. Dedim, nə bilim, valla, Elgiz bəy. Aa, Elgizin verilişidir. Saat 3-ə gələrsən. Ay, baxalım, öpürəm sizi. Çox təşəkkür edirəm, var olasın. Çox təşəkkür edirəm sizə. Çox sağ olun, var olun. Demək, doktor, bütün göz xəstəliklə bağlı, bütün əməliyyatlar, kimin gözündə nə problemi varsa, bizim Benjamin doktora müraciət eləyə bilər. Əlavə demək istəyirsiniz nəsə? Daha bu insanlar deyil də sizin sözünüzü. Buyurun. Əlavə demək istəyirdim yenə də həmişə məsuliyyətli olsunlar gözlərinə qarşı. Mən indi bir neçə xalqlar görmüşəm, bir neçə dövlətlərdə olmuşam. Ümumi bəlkə də 50-dən çox ölkədə olmuşam. Mən kənardan baxanda daha çox bizim millətin fərqini hiss edə bilirəm. Sözsüz ki, mən sevirəm bu milləti, ona görə mən qayıtdım. 10 il orada yaşadım, uzun müddət yaşadım orada və sonuçta ailəm razı olmadı və özüm də razı olmadım. Çox uzun müddət qalmadım orada, qayıtdım. Geri döndüm. Və hamı da sual verir ki, elə yerdə niyə qayıtmısınız ki, orada daha çox pul var idi. Amma pul müəyyən müddətə qədər adama xoş gəlir. Amma bir azdan sonra öyrəşirsən, hər bir pula insan öyrəşir. Ondan sonra artıq o mental olaraq sənin genlərdə nələr tələb olunursa, hansı yeməklər, hansı insanlar, hansı o ürək münasibətləri istəyirsənsə, onlara qayıdırsan. O, başqa dövlətlərdə olmur, hər şey saxta olur, hər şey üzdən olur. Tək tənha qalırsan. Biraz topikdən kənarlaşdıq. Mən onu demək istəyirdim ki, hamıya məsləhət görürəm. Məsuliyyətli olsunuruz xəstəliklərinə qarşı. Məsələn, Kanadada insanlar çox məsuliyyətlidir. Şəkərdirsə, 3 aydan bir gedəcək həkimin yanı, 6 aydan bir gedəcək həkimin yanı. Bizdə amma biraz gözləyir ki, tutulsun ondan sonra. Amma daha bilmirlər ki, o tutulana qədər 10 illər o şəkər gözlərini zədəliyir, zədəliyir, zədəliyir. Və tutulandan sonra həkim yanına gedəndə artıq həkim eləcə bir şey olmur. Əlbəttə. Çox məsuliyyətli olsunlar. İstənilən moment əgər ağrı varsa, gözdə zəiflik varsa, əlbəttə ki, ola bilmirlər diaqnozlarını. Mən deyəcəm katarakt edir. Buyur. Bəli. Doktor özü də gözlükdən istifadə edir, ona görə sual vermək istəyirəm. Mən də şəxsən uzağı heç görmürəm də demək olar ki. Bir neçə həkimlərin yanında olmuşam, bəzilər deyir ki, eynəkdən istifadə elə ömrümün sonuna qədər, bəzilər deyir ki, əməliyyat olunmalısan, bəzilər deyir, müalicə almalısan, yəni siz linza taxmalısan, yəni siz nə məsləhət bilirsiniz, yəni onun müayinə olunub sonra cavab verməlisiniz, yoxsa elə gözlük taxaraq, məsələn, uzaqda görmə əngəli varsa onu davam eləmək olur? Birincisi, bu çox gözəl sualdır, eynək taxmaq və ya taxmaq bu şəxsi seçimdir. Yəni, eynək taxsam, kör olacam və ya taxmasam, kör olacam, elə bir şey yoxdur. O sırf korreksiyadır. Əgər taxmaq istəmirsinizsə, biz əməliyyat eləyə bilərik. Amma əməliyyatdan öncə müayinələr olur. O müayinədə göstərir ki, biz o əməliyyat eləyə bilərik, yoxsa yox. Məsələn, bizdə ön
səthdə bu nizqişa deyə bir təbəqə var. O əgər çox incədirsə biz o əməliyyata girmirik. Məsələn məndə biraz incədir, ona görə o əməliyyatı elətdirmirəm özümə. İstənilən halda əfrinizə gəlsin də yanınıza. Bir baxış keçirək. Gəl, yani, gəl doktorun yanına. Doktorumuzun nömrəsi gətirsin ekranlara. Dünya Göz Klinikasında çalışır doktorumuz. Bilirsiniz, Dünya Gözdə ən məşhur həkimlər oradadır, göz həkimləri. 051-715-38-83. Aksiyamız orada olur. 051-715-38-83. Qəbul edirik sizi. Şahid bəyə həvalə etdik sizi dünyanın ən məşhur həkiminə, oftalmoloquna. Alqışlarla yola salırıq sizi. Buyurun. Təşəkkür edirik. Siz gəlin zəhmət olmasa, bizim bir mütəxəssisimiz də var, dostlar, o da vətənə döndü, adam uzun müddət Rusiyada çalışıb, professor Rəşid müəllim gəlin, fizioterapevt. Hoş gəlin, səfa gətirmişsiniz, həmişə siz gələsiniz. Demək, Cavanşir lazımdır, bu kişinin yanında gedin, bax mən sizə... Niyə gedim, nə olub ki mənə? Bu adamı elə bir sıfırdan, təzədən adamı elə bir yığır kişi. Adamı yox, xəstəni. Adam, xəstə adam deyil. Yoxdur, adam... Adamı da, yəni insan gedir. Bax, yoruluruq hamımız, beynimiz yorulub, qolumuz qalxmır, bədənimiz, oy, buram ağrıyır, ah, buram ağrıyır. Vay, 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 benim. Mən şəhəsən, Allah, iki gün qolumun ağrısını... 20 ildir sənə tanıyıram, heç yerin ağrımıyıb. Ağrıyır, belə, mən geri görünməyə çalışıram. Demək, bu kişinin, bu adam... Fizioterapiya bilirsiniz də, böyük sahədir. Bəli. Yeganə Azərbaycanda bu sahənin professorudur. Bu balaca adam deyil. Bəli. Mən sizə söz deyim, bu kişi balaca. Bu adam uzun müddət Rusiyada. Siz onun pasiyyətlərini biləsiniz ki, kimlər olub onun pasiyyətləri? Qolun ağrıyır da, gedək də, bir yerdə gedək də. Biri də dünyasını dəyişdi. Heç adama rəhmət deyək. Çünki hər halda o davoğlu danış. Bildinizdir kimdən gedir siyasətdə, Rusiyada. Öldü koronada. Nəsə, sözüm onda yox. Adam indi Azərbaycandadır. Gülhanədə də çalışıb. Gelib Gülhanəyə də çıxıb bu kişinin sorağı. Orada da dəvət olub, uzun müddət orada çalışıbdır. Bizim çox dəyərli professordur. Kimin canı ağrıysa fizioterapiya sahəsində bu kişinin yanıdır. Əlləri dəmir. Kübra xanım deyir ki, iki prosedura mən 20 il cavanlaşdım. Qadını saxlamaq olmur indi. Qadın deyir, qaçmaq istəyirəm, yerimək istəyirəm, yürümək istəyirəm. Damarları bilir. Cavanşir müəllim, damarları, hər damar, onu hər adam bacarmaz. Masaj çox böyük elmdir, o fizioterapiyanın içində olan bir sahədir. Bu kişi bu sahənin professorudur. Gəlin, zəhmət olmasa. Klinika harada yerlər? Klinikanı deyəcəm. Qələmlərinizi hazırlayın. Nə tə inandığımız halsa... Mən, bax, siz o kişinin yanına gedin. Əgər mən deyənləri görməsəz, mən razıyam. Gəlin milyonların qarşısında mənə deyin ki, ayım olsun sənə. Bax, bunu görün, mən hansı məsuliyyətin altıdır. Çünki çox xəstələr var ki, mən göndərirəm ora. Hamısı mənə şeydir, o gün mütləq, gedin, o süt, can ağrısı, yorğunluq, heç denəmək istəmirik, evdən çıxmaq istəmirik, ay, yatmaq istəyirəm, canım ağrıyır. Ən çox da onurğa ağrılar. Ay, sağ olun, adamın yanına gedin, iki prosedurdan sonra evdə oturmaq istəməyəcəksiniz. Demək, qəbul et, Turan, ay Allah, necəsən oğlum? Yaxşıyam. Necə özü hiss edirsən? Yaxşı. Nə idi Turanın problemi? Yadımdan çıxdı mənim. Aha. Turan bir il yarım bundan əvvəl sağ bazunun yuxarı üstə birində yer dəyişən qəlpəli sınıq olmuş. Müraciət etmişlər travmatologa, ona mobiliz edici gips sarğısı qoyulmuş. Bundan sonra xəstədə 6 ay gipsdə qaldıqdan sonra onun fəqərəsində qoma lateral skalyoz və yerişində dəyişiklik baş vermişdi. 6 aydan sonra gips sarğısı çıxarılandan sonra onun yenə rehabilitasiya məsləhət görülməmişdi niyə isə. Yenə də elə həmin skalyoz davam etmişdi və bir neçə mütəxəssisə müraciət etmiş travmatologa. Demişdilər ki, bunun heç yeri, heç vaxt bu düzələn deyil, düzəlməyəcək də. Artıq bizə müraciət etdilər. Bugün bizim 40-cı günümüzdür ki, biz onunla məşğul. İndi üzr istəyirəm, anası desin. İndi vəziyyət necədir? Salam, xoş gördük. Mən buradan ilk öncə olaraq, başda Sevda xanım olmaqla bütün ARS Rehabilitasiya Mərkəzinin peşəkar həkimlərinə və gözəl kollektivinə təşəkkürümü bildirirəm. Alqışlar gəlsin, alqışlar gəlsin. Gəlin siz, çox sağ olun. Vaxtımız çox azdır, işimiz var. Kişi gəlib Ağdamdan evlənməyə, onu da bir sürü vaxtı verək ona da. Gəlin, tez-tez gəlin, zəhmət olmasa qəbul eləyək. Bu uşağı gətirmişsiniz, bilindir ki, bunda dayaq sistemində problem var. Adın nədir sənin? Bilmirsən adını? Biz belə, bu insultdur yaqın. Nədir uşağın diagnozu? Serebral iflic. Hə, özür istəyirəm, serebral iflic demək istəyirəm. İnsult çıxdı. Biz serebral iflicdə qəbul edirik. Demək,
Dostlar, vaxtımız azdır. Mən olanı dedim bu müəssisə haqqında. Siz ünvanı yazın, zəhmət olmasa. Ünvanı yazın. Ünvan necə gedir, Sevda xanım? Ünvanı deyin. Molla Cümə küçəsi 44 bey. Telefon yazın. 012-480-17-88. 012-480-17-88. Bax, bu fizioterapiya ilə bağlı. Ondan sonra, bax, selibral iflic uşaqlar. Sonra hansı kimləri qəbul edirik? Bir vaxtımız yox deyib, buyurun. Kəllə bir. Aha. Oynaq xəstəlikləri, kardiyovaskular, psixoloji reabilitasiya. Bəli. Və bütün sınıqlardan çıxıqlardan sonrakı yaranmış. Müraciət edin. Qısa aradan sonra qaldığımız yerdən davam edəcəyik dostlar. Verilişimizə yeni qoşan tamaşaçılara sağ olun. Bir daha xoş gəlib, səfa gətirmişsiniz. Gününüz yenə uğurlu olsun. Gözəl bir gün yaşayasınız. Mən belə hesab edirəm ki, buradan ekranlardan evlərinizə, ocaqlarınıza müsbət enerji göndərməyi bacarırıq. Nə gözəl insanlar oldu qonaqlarımız, görürsünüz. Hamında işi düzəlir, hamı buradan gülər üz gedir. Qanı qara gedən yoxdur hələ ki, amma bilərsən, birinin qanı qaradacaq bugün. Zəhmət olmasın, gəlin siz. Bir nəfər var, adını çəkmirəm ben. Kimdir öyle, hə? Azər bəy. Azər bəy. Demək, Azər bəy əyləşir. Azər bəy evlənib, bu kişinin ən böyük problemi evlat problemidir. Evləndi, həyat yoldaşını da istəyirdi, amma maalesef uşaq olmadı deyə qadını boşadı. Ki, sən mənə uşaq bəxş eləyə bilmirsən. İndi bilmirəm o qadın harada. Ailə qurum o qadın. Uşağa görə? Vay, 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 vay. Niyə? İndi uşaq tərəfindən arvadı boşayarlar. Neçə? 96-dan. Əyləşin. Əyləşin, davaya gəlin. Ay dayı. Nə qədər olur? 96-da. Dəmən uşaq, bizi kəsim, rahat ol. Əli, elə bir davaya gəlmişsən üstümüzə. Biz sizə nə edəmişik ki? 96-da 2 ildə aramış. Əyləş də. Ay dayı, əyləş. 90-cı ildə evlənmişsiniz. 96-da. Ay, əyləş sənə, bizi kəsərəm mən. Bu. Niyə əziyyət çəkirsən sən? Niyə əsəbləşirsən? İndi boşamışsan, boşamışsan, deyilir ki, daha. İndi deyir ki, mən uşaq, aparırlar, həkimi aparıb. Deyiblər ki, bu qadın uşaq olmayacaq buna. Aslında yaxşı bir hal deyil boşanmaq. Yaxşı hal deyil, əlbəttə. Yaxşı bir hal deyil, amma... Mən demirəm ki, indi uşaq olmayıb, qadın razılaşdı sizlə, mikrofondan götürür. Bəli. Hə, dedi ki, boşa məni. Bəli. Ağlayaqla getdi, yoxsa sevgilə getdi, canı qutardı bunu. Onda sevgi olmayıb da, indi... Hə, onda sevgi. Bax, Cavanşir müəllim, bu sevginin adı nədir? Üç sevgi dediniz, dövü. Bir dənə gözəl cümlədir deyə, mən razıyam. Deyəcəm, deyəcəm. Bax, jurnalistlər... Amma efirdə demək olarsa deyin o. Var, ola. Gəlib ki, mənə kömək... Yox, uşaq indi müəyyən yaşlar var. Mikrofon götür, mikrofonun. Sənə qurban kəsir. Həkim, mən 74-dəm, elə deyəm. 74-cü ildə anadan olmuşam. Bəli, 74 təvəllüdəm. Sən bir dəfə ailəli olmuşsan, düzdür. Onda sənə arvat tez qocaldıb da. 74-dəm. Əvvəlki arvat tez qocaldıb, ondan boşanmışsan. Bəli, 5 ildə orduda olmuşam. Gör, nə deyirəm, adınız necə oldu? Azər bəy. Azər bəy, sən əvvəlki ailəliyindən uşağın olmayıb da dedin. Bəli, bəli. Onda haqqı var da, neyinə uşaq. Yazıq, 74-cü ildə deyil, cavab yox. Yox, mən elə bildim, yaşlıdır. Yox, yox, problem özündədir. 5 il, 5 il hərbi istədə olmuşam. Siz gəlmək, Azər. Azər, qurban sənə, sənə gör nə deyirəm. Sən həkim müayənəsindən müayənəsindən deyiblər ki, sən uşağın olar, qadın uşağı olmaz. Yox, dedi ki, həkim dedi, baş həkim dedi ki, bir-birə bunun pulunu dağıtma. Nə? Qadındadır problem. Dedi ki, qoy gesin özünə, ailə tutsun. İndi o qadın evlidir. Boşa düşmədi mi? Problem olmadı. Yox, Azər bəy, sizdə də problem. Yox, yox. Haradadır o? Anası gildə. O da subaydı. Bəli. Haradadır ki, üçündən gelib onu götürüb gətirəsən təzdən. Yox, mən bilirsən nəyə görə çıxmışam bura. Etirə, yana dərdimi deyim də. 38 yaşında bir, ardata bir 5 gün olar, etirə çıxmışdı. Burnu da uzun qız. Aynı Ülək hanım. Hə, ondan evlənmək istəyirsən. Bəli. Can. Ay, Elgiz, bunu arvatlarını boşayıb ki, uşağı olmur, hindi deyir ki... Arvatlar yox, bir dəfərdən söhbət edir. Okeydir, onu boşayıb ki, uşağı olmur.
Bəlkə problem sizin elə özünüzdədir? Deyirəm, baş həkim deyib ki, burada həkim. Elə bir dənə baş həkimdə olmuşsunuz və sələ. Baş həkim papalində. Hə, dedi ki, qadındandır problem. Dedi ki... Onda qadını boşamaq lazım idi da. Uşaq olursa qadını boşamaq lazım. Elgiz bəy, bax, mənim yaxın bir dostum var. Onu, o səxavətli olmağına görə çox istəyir. 75 yaşı var. Bəli. Özü də böyük vəzifələrdə işləyibdir, indi pensiyadadır, əli müəllimdir, onu salamlayıram buradan. Bu adam ailə qurandan neçə illərdir də, uşaq olmayıb, yenə də ər-arvat bir-birini sevirlər. Ayrılmayıblar. Allahım olsun. İndi, baxın, bəyəm bu uşağa görə o ailədə, o arvat da ailə qurmayıb, subay qalıb. Bizim qonşumuz var idi bu zövnədə, Elgiz bəy. 30 neçə il bunların uşaqları olmadı, uşaq götürdülər himayəyə. Ondan sonra Allah onlara övlad verdi. Zülfiyyə xan danışsın, bax. Mənim xalamın 25 yaşı olanda bütün qadın orqanları götürürlər. Şiş yaranır və götürürlər. Və deyirlər ki, sənin övladın heç vaxt olmayacaq, yoxdur da, artıq bu orqan yoxdur, olmayacaq. Və o öz yoldaşına deyir ki, get istədiyin adamla evlənə bilərsən, artıq məndə övlad olmayacaq. Amma 74 yaşında kişi rəhmətə getdi, xalam hələ də yaşayır və onlar son ana qədər ayrılmadılar, bir yerdə oldular. Məni övladlığa götürdülər, saxladılar. Bacısının. Hər kəs danışa bilər, amma mən sizə bir dənə bizim reabilitasiyada olan bir valideynlərdən danışmaq istəyirəm. Qısaca da olsun, yəni əsasən də sizə aiddir. Çünki, deməli, bunların uşaqları olmayıb, problem xanımında olubdur. Gör necə ki, gediblər uşaq evindən uşaq götürüblər. Uşağı götürüblər, uşaq bunları demək ki, düzgün informasiya verməyiblər. Bir neçə aydan sonra məlum olub ki, uşaq DCB-dir. Nədir? Seribral efleciydi uşaq. Götürdükləri uşaq. Götürdükləri uşaq. Uşağı geri qaytarmayıblar. Ay Allah. Onu mən tanıyıram o ailəni. Uşağı geri qaytarmayıblar. Biz təsəvvür edirik. Allah onlara uşaq verdi. Yox, verməyibdi. Hə, mən deyən ailə Allah uşaq verir. Deməli, uşağın 8 yaşı var. Bax, Allahıma yemin edəlim. Ay Allah. Yəni, biz o qədər valideynlər görürük, o qədər analar görürük, o qədər atalar görürük. Mən deyirdim ki, bu valideynlər necə bu uşağa düşkündürlər də. Bir, deməli, birinci seansdan sonra mən o valideynlərlə söhbət eləndə, bildim özə heç uşaqları deyil. Can, can. Allah siz təsəvvür eləyin ki, bir mələk, ata bir mələk, bax, mən bunu hər yerdə danışıram və həmişə hər kəsdə, hər yerdə də qeyd eləmək istəyirəm ki, valideynlər, atalar, analar daha da diqqətli olsunlar. Siz gəlirsiniz burada, deyirsiniz ki, belə bir problem var. Mən sizdən acaba soruşmaq istəyirəm. Sizin problem sizdə olsaydı, həyat yoldaşını sizi qoyub getsəkdi, necə olardı? Demək, xanımlar dözə bilərlər, amma kişilər dözə bilmirlər. Allahın buyurduğu bir şeylərə hər kəs boyun əyməlidir. Hər kəs boyun əyməlidir. Allah nə buyurursa, çətinlik verirsə, o çətinliyə boyun əyib, o çətinliklərin öhdəsindən gəlmək lazımdır. Problem varsa, o problemi həll eləyib, problemi o necə, layiqincə. Mən tip sektoruna... Çox üzr istəyirəm, qurban olun, bir kəlimə, bir dəqiqə məlim. Bizim Cəbişov, Cəbişov nə idi, ay Allah? İbişov. Bizim dəyərli İbişov, Kəpəz klinikasının həkimi, mədə həkimidir. Mədə ilə bağlı problemi olanlar bizə müraciət edir və biz nə qədər insanlar qəbuləmişik. Bu arada soruşursunuz, İbişov'un nömrəsini istəyirsiniz, ekranlara gətirəcəm. Hansı xəstələr qəbul edir aksiyamızda, doktor? Hər vaxtınız xeyr olsun. Bizim aksiyamızda olacaq müalicələr, yəni bütün mədə-bağırsaq sistemi xəstəlikləridir. Həmçinin də mədəaltı vəzi öd kisəsi qaraciyyər xəstəlikləri, mədəsindən şikayət olan, bağırsağından şikayət olan, qəbizlikdən, ishaldan, babasildən əziyyət çəkənlər, qaraciyyərdən, qaraciyyər yağlanmasından əziyyət çəkənlər, həmçinin də endoskopik yolun əməliyyatları, müayinələri icra edirik. Bununla bərabər həmçinin də mədənin içərisində balon yerləşdiririk, 15 kilogram, 20 kilograma qədər arıqlamaq istəyənlər. Bununla bərabər balondan da sonra isə yeni bir metod da çıxdı. O da mədənin içərisində botoks inyeksiyasını vururuq ki, bizim acılıq hissimiz azalıb və yenə deyirəm, 15-20 kilograma qədər çəki azaltmaq istəyən insanları, yəni bu proseduraları və digər saymadıqlarım da var ki, yəni zətən insanlar bilirlər, çünki bir il müddətində biz bu verilişdəyik və hər kəs bilir ki, biz hansı xəstəkləri müalicə edirik. Buyurub, müraciət edə bilərlər. Doktorun nömrəsi 055, ekranlarda gördünüz, 055-990-0088. Aksiyamız Kəpəz klinikasında olur. Sujetimiz var, bir xəstə təqdim elədik.
bu kişinin de demek derdi var. Sadə Gökhan deyir ki, gedirəm ora, ağrılarımı da orada qoyub çıxmaq istəyirəm. O qədər canım ağrıyır. Baxacağıq, görək mədəsində nə var? Çox ağrıyır, nə yerimdə, süd də içirəm ağrıyır, nə bilim, doşab da içirəm ağrıyır. Əslində çoxlu iltaplaşma var idi. Yəni bu da mədədə infeksiya olanda belə bir görüntü olur. Həmçinin də xanımın şikayətlərində də ki, bu yediyi yeməklərin ağzına qaytarılması, ağızda acılıq deyil, zəhər kimi ağzım olaraq. Nəyə görə? Çünki bu qida borsa mədə arasında qapaq var. Məsələn, yırtıq əmələ gəlir müəyyən bir vaxtdan sonra. Xanımda da odur. Və bu ikisini də müalicə eləyəcək. Xanımda əməliyyatlıq bir şey yoxdur. Aha, bax belə, aha. Öz düşüncəmlə, mən deyirəm ki, 20 ildən çox yaşamışsınız bir yerdə, düzdür. O qadın da ərə getməyib, bir-birinizin xasiyyətini bilirsiniz, öyrəşmişsiniz bir-birinizə. Sən bir uşağa görə... Yaxın tübi kafalı. Adam göndərdim, dedi ki, yox, Azər. Bakına dönüm, üstünə gəlmə bu iş. Qəlbin sındırmışsan da... Yox, sürflə ayrılandı, öyrək. Yox, bir dəqiq qulaq. İndi sən mənə dedin ki, burada, dedim, mən bir nəfəri sevirəm. Və sən onu 26 il, 25 il sevmişsənsə, o sevgi dahi nətər bir də təzəndən sevirsən, o da sənə gəlmir, dediyi və görə, burada özdə, o adam buradadır, düzdür, helə dedin də, niyə utanırsan ki, burada nə var ki? İndi sən, arxa insan ki, sən o adamla ailə qurdun, tutalım ki, Elgiz də, mən də, Əfruzə xanım da, doxta, bu səni evləndirdik, sən birdən ondan da uşağın olmaq, onda nə olacaq? Boşanmarım da. Elə öz arvadını boşanmayaydın də əvvəl ki? Elə öz arvadınızın yoldaşınızı qaytardın. Yaxşı, indi deyək ki, bu qədər ki uşaq, nə uşaq istəmək onun haqqıdır da. Mən deyirəm ki, kaş o qadının saxlayaydın, razılığını alardın. Mən onun üstünə gəlmək lazımdır, deyil. Mən gəlmişəm o qıza, o qıza sizin istoriyayla danışdım. Hansı qız deyil o? Mənim yadım var, aşağı evlənsin də. Aaa, bu qız istəyir. Elə yaxşı qızdır ki bu qız. Haa, bu qızdan evlənmək istəyir. Burnu uzun. Ha? Burnu uzun qız. Ekranda gör, bu qızı demirsən, bax. Deyir, burnu uzun qız. Bax, bu xanımı deyirsən. Bir dəqiqə gözlə, orada bax, orada, narahat olma, oradan bax, bax. Bu xanımı deyirsən. Hə, çox yaxşı qızdır o, çox yaxşı xanımdır, özü cavandır. Onun burnunda nə olub ki, gül kimi burnu var. Sadəcə biz təklif elədik, dedik ki, yox, Allah mənim belə yaradıb, mən istəmirəm əməliyyat. Haa. Onda qızı çağırın gəlsin də sabah. Qızdan evlənmək istəyir. Qızı sabah, haqqıdır. O onun özü bilər də. Biz ona qarşı bilmərik ki, sən indi düzdür. Bir balaca, o xanımı da biz tanımırıq, bilmirik necə həyat yoldaş olum ona. Bəlkə yola vermirmiş, bəlkə burada başqa ailə qaranlıq bir meşədir. İndi deyir. Yoldaş haqqında... Özü deyir, uşaq olmadı, boşadı. Yox, tanımını da öyrənə bilərsiniz. Elgiz, bir məqamda var. İnsanları qınaya bilərik, amma ittiham edə bilmərik. Əlbəttə, əlbəttə. Düzdür, deyərik ki, belə etmə. Məndən də olsa, məsələn, mən təklif eləyərdim ki, öz xanımını gətirsin, lap sizin köməyinizlə. Bir dənə də övladlığa uşaq götürsün. Yo, niyə ki, həkimlərim var mənim? Təzədən bir də yoxlama keçirmə. Bir də yoxlama. İndi bilsiniz necə inkişaf edib, Azərbaycan? Amma adam əgər istəmirsə, başqa cür ailə qurursa, biz onu ittiham edə bilmərik. Bizim haqqımız deyil, heç konstitusiyada bizə icazə vermir ki, konstitusiyanın 32-ci maddəsi var ki, insanın hüquqları tapdana bilməz, onun öz hüquqları var. PC ilə, doğrusu ilə onun öz hüququ var. Bəs ona görə də ailə qurmazdan əvvəl tibbi müayinə mütləqdir də artıq. Mütləq, o başqa indi onun dövründə olmuyor. Hər şeyi bilirsən, o uşaq məsələsi biraz çətindir. Bir də sizdən bir söz deyim də, Elgiz müəllim, mən oradan zəng elədim sizin istoriyaya, dedim o qız gəlməyəcəsə, o boyda yolu gəlməyim. A ki, bu qız bilməli deyil ki, sən kimsən, nəçisən? Düz deyir də, gözün yox edir. Kartof alırsan bazarda, gözə kələm satılır burada. Kartofu da bu, yoxmursan, çünki olmaz. Sən gəlməlisən, özünü təqdim eləməlisən, biz də baxmalıyıq, o da anan atanın əziz bir qızıdır, özdə o qız. Bir qız deyil, onlar 5 uşaqdırlar, hamısı gedib, bir bu qalıb, ata bütün varidatını ona verib.
O kız demek aileden ne kalıpsa, atada ne kalıpsa, hamısı bu kızındı. Yani kişi atası da gelmişti. Azer Bey bunları bilirdiniz de yakin. Hayır, onu bilmirdim. Aa, o kızın yaxşı cerceyesi, yaxşı ya, atası yok, evde. Bilmirdim. Her şey var. Ama Elgiz, bence onu demesek daha yaxşı olardı. İndi insanlar onun cerceyesine o kadar o acı gözler olacak. Ama herhalde kişi bilmirdi o cerceyesine. Yok, bu kişiden özleri danışıram. Ümumiyyətlə danışıram. Atası dedi ki, neyin varsa hamısı bunu. Bunlar birbirine danışıp eləyiblər. Yok, yok, yok. Başka başka. İndi efirden çağırış edirik. O da gördü, bakır da her gün. Azer Bey gördü, biz təqdim elədik. Abırlı həyalı adam, harada kalırsınız siz? Əhməd Ağlı. Adamın Əhməd Ağlı kəndində. Hə, orada gəlmişsiniz? Bəli. Ya, orada yaşayacaksınız? Bəli. Eviniz var orada? Bəli. Təsərrüfatın var? Bəli, bəli. Nə saxlayırsan? Mənim torpağımla məşğul deyiləm. Mən yəni açıq deyim də alver eləyirəm. Hə, ticarətlə məşğul. Bəli, səhəri alver eləyirəm. Çorpa alıb aparıb satıram, stolovlara verib pulumu alıram. Gedirəm bir də səhər bir də aparıram. Bütün stolovlara çorpa paylayıram. Hə, kəs çorpası. Bəli. Hə, lap yəni. Yəni açıq ağlı varsa heç efirə gəlməz. Ya. Çolpa satır ona göre. Yok, çolpa satmağın ne dəxli var ki? Hər bir işle məşğul olar. Öz arvadına sahib çıxa bilməyibsə, öz arvadını bir uşağa göre başlayıbsa. Xanım, xahiş edirəm, o söz üstünə gəlmə. Şəxsən mən gəlməzdim. Anlaşaraq ayrılıblar da, orası da var. Necə, nə bilirsiniz Pərvanə xanım? O dediyinə görə deyirəm. Ayrıldığı xanımla danışmısınız? Yox, özü qeyd edilir ki, bir tərəfli özü danışır. Anlaşaraq boşanmış. Bir zəng edə bilərsiniz. Qadının da sevgisi olub, o da onu rahatçılıqla boşanıblar da. Burada nə var ki? Yox, Pərvanə xanım. 20 il əvvəl səmimiyyətsizlik hiss olunur axı bəyin. Bir dənə çox üzr istəyirəm. Deməli belə bir situasiyalarda olur. Tez-tez rastlaşırıq. Deməli uşaq xəstə doğulur, sonra ata qoyur, çıxır gedir. Uşaq xəstədir deyə. Yəni xanım əslində düz deyir. Yəni bilirsiniz, məsuliyyət insanda olmalı. İndi qadın burada həmrəylik görürük. Siz də fikirləşirsiniz, evləndirək bu kişini çağıra. Ailəsinə sahib çıxma hissi var da. Qadınlar biraz aqressiyada yanaşdı, çünki... Yox, mən elə aqressiyada yanaşdı. Xahiş edəm, efirdə elə köpək çıxma. Gəlmişəm evlənməyə, gəlmədi, Allah xoşbaxtı. Efirdə, mən sizdən çıxdı danışmıram ki, efirdə danışmıram. İkincisi el gizməli, mən nə onun varını işitmişəmsə, bu getdiyim yolda avariya düşüm. Amma mən vara sutuyan oğlan deyiləm. Mən deyə bu əl qabarından qazanan oğlan. Birinci arvadınıza sahib çıxardı. İndiyə qədər həkim, indiyə qədər açıq eşidir. Mən hələ qardaşa deməmişəm ki, evində nə yeməyim var, yoxdur. Qazanıram, gedirəm stolobada yeməyim yeyib, gəlim evə. Hə, tək yaşayırsınız. Bəli, siz tək yaşayırsınız. Bəli, o rəhmətli yatağımın bir sözü var, deyir, oğul öz süfrənin pişiyi ol, özgə süfrənin tacı ol. Onlar başqa mövzulardır, onlar başqa. Bu xanımın danışığından xoşum gəldi. Apaçıq deyirəm. Sərf elədi də. Hüququn təftalamaq ehtiyacdır. Uqsiyyatım tutmur da, indi tutur onu. Sözüm biri hədir, biri yoxdur. Sizin məndən, mənim danışımdan xoşunuz gəlir, çünki mən hüquqşünasam. Hüquqşünas həmişə bir tərəf olur. Caninin də belə hüquqlarını müdafiə edən hüquqşünaslar var. Ona görə sərf eləyir də Zülfiyə xanımına görə. Daha indi seçim bəli. Onundur da, biz bəli. Məsləhət verə bilərik. Biz deyir, İndi sabah bizi dəvət olar. Onda sizin yoldaşınızla əlaqə sağlayın. Mənim məlumat verdi, qızın xəbəri var, baxır indi. Bəli. Sabah da gəlir. Yox, gələ bilmərəm mən sabah, yalan. Sən nəyə görə? Ya, çolpalar, çolpaların bir dəşi. Onda onlayn sizi evləndirəcək, yaxşı onlayn. Siz necə şərt qoyursunuz ki, belə? Siz kişisiniz, siz o qadına görə mücadilə eləməlisiniz. O xanımı burada qarşılamalısınız. Lazım olsa deyil. Gəlməyin, gəlməyin. Sabaha qədər, sabaha qədər. Sabah çox maraqlı olacaq burada.